Mən Orucova Ofeliya, Yusifin nənəsiyəm. Mən nəvəmdə əqli geriliyi var, davranış pozğunluğu var, yaddaş zəifliyi var. Bir sözü deyirsən, bir dəfə deyirsən, ikinci dəfə yadında qalmış. Biraz da çox nadişliyi var. Heç dayanmadan, bariya, dağa, daşa dirmanan bir uşaqdır. Narış xanımdan xahiş edirəm, mən nəvəmə kömək əlini uzatsın. Mən çox tənha bir qadınam. Köməyim yoxdur. Mənim balama kömək eləsinlər.